بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، والعاقبة للمتقين، ولا عدوان إلا على الظالمين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، محترم مسلمانlar، ilk önce siz salamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra bugünkü dersimiz mənə edilmiş bir sual üzərinə olacaq. Deməli, bu dərsin mövzusu Əbu Zərkanın Muhammed bin Abdülvahab təkvirçi midir adlı dərsi barədə olacaqdır ki, bir qardaşımız deməli Fələstindən, ki biz ora Fələstin deyirik, bəziləri İsrail deyir, oradan bir qardaşımız, Muxtar adlı qardaşımız mənim Telegram sosial şəbəkəsinə, deməli səhifəmə belə bir sualla müraciət etmişdi, belə bir sual vermişdi ki: Salamun aleykum Yaşar qardaş, mən səndən Əbu Zərka haqqında soruşmaq istəyirəm. Onun İbni Muhammed Muhammed İbni Abdülvahhab haqqında dediklərinə nə deyirsən? Cavab: o cahildir, bilmir, uşaqdır, belə sözlər yox. Yəni elmli dəlillər əsasında onun verdiyi suallara hələ də kimsə bir cavab verməyib. Səndən diləyirəm ki, onun hamına ünvan etdiyi suallara cavab verəydin. Təşəkkürlər. Deməli, həmin dərsi atıb Muhammed ibn Abdülvahab təkvirçi midir? Bir, eləşdirilərə cavablar. Həmçinin Muhammed ibn Abdülvahab təkvirçi midir? İki, Əbu Zərka adlı iki dərs atmış və sonra yenə də yazmışdır ki, mən, həmin o Muxtar qardaşımız, mən bir çoxundan bunları soruşdum, hələ də bir tutarlı bir cavab ala bilmədim. Umaram ki, sən buna aydınlığı gətirirsən. Belə bir sualla, belə bir istəklə mənə müraciət etdi və mən təbii ki, bu iki dərsi dinlədim. Birinci dərs bir dəqiqə, təxminən bir dəqiqə 30 saniyə, bir dəqiqə, bir saat 30 dəqiqə təxminən. İkinci dərsi isə 57-58 dəqiqədir. Təxminən iki dərsin müddəti təxminən 2 saat yarımdır. Yəni 2,5 saat. Yəni mən bəzən bəzi ifadələri Türkiyə türkçəsi ilə qeyd edəcəyəm ki, yəni çünki buna təbii ki, Əbu Zərka da qulaq asmalıdır və asacaq da düşünürəm ki, və bu məsələni mən cavablandırmağa çalışacağım və o dönəmdən bu, deməli bu sual mənə keçən il 2016-cı il sentyabrın 2-sində həmin o Muxtar qardaş tərəfindən göndərilib və o dönəmdən mən təxminən bütün, çünki belə deyə, işlərimi kənara qoyaraq təbii ki, bu mövzu ilə maraqlanmışam, bu mövzu barədə materiallar toplamağa başlamışam. Təbii ki, bu barədə mənim müəyyən bilgim var idi, nəzdimdə bilgim var idi, lakin bu məsələ geniş bir tarixi bir zamanı əhatə edir. Çünki Əbu Zərka bu dərslərdə həm Muhammed ibn Abdülvahab barədə, həmsinin Nəcdi uləma, yəni Nəcd alimləri barədə güya onların təkfirçi olması fikrini dinləyiciyə aşılayır və bu fikri bəyan edir. Ona görə də təbii ki, bu dönəm, yəni böyük bir tarixi, təxminən 200-250-300 illik bir dönəmdə yaşamış bir çox alimin fikirlərini, kitablarını, dediklərini, qövürlərini özündə ihtiva edən bir məsələdir. Yəni, bu, böyük bir məsələdir, tarixi bir, böyük bir zamana əhatə edir. Təbii ki,
Buna və müəllif də, daha doğrusu sualı verən də məndən tutarlı bir cavab istəmişdir. Yəni, geniş, elmi bir cavab istəmişdir. Təbii ki, mən bu məsələyə cavab verməyə bilməzdim. Ona görə də o dönəmdən indiyəcən bu məsələ ilə məşğul olmağa başladım. Bir şey qeyd edim, mən yəni xəta olaraq 2016 dedim, əslində 2017-dir. 2017-ci ildə həmin qardaş, Muxtar qardaş sual verib, sentyabrın ikisində və mən təbii ki, o dönəmdən indiyəcən bütün işlərimi atıb bu məsələ üzərində çalışmağa başladım. Və bu dərsdə mən düşünürəm ki, bir növ müqəddimə halında olacaq. Çünki bu mövzu böyük olduğu üçün ən azından mən düşünürəm ki, bütün bu məsələlərə bu dərslərdə 2 saat yarımlıq təxminən olan dərslərdə səsləndirilən məsələlərə aydınlıq gətirmək üçün heç olmasa düşünürəm ki, bir 15-20 dərsin ərzində cavablandırılması düşünürəm ki, mümkün olacaq. Allah bilir, bəlkə bundan da çox oldu. Bu səbəbdən də bu dərsimiz bir növ müqəddimə şəklində olacaq ki, yəni mövzuya giriş müqəddimə şəklində olacaq. Və bu verilən suala cavab verməzdən öncə onu demək istəyirəm ki, birincisi, şeyxin və nəcd alimlərinin təkfirdə ittiham edilməsi, ittiham edənlərdən, yəni Əbu Zərqa bunlardan nə birincisidir, nə də sonuncusu olacaq. Yəni Əbu Zərqanın bu ittihamları, bu iddiaları ki, Muhammed ibn Abdülvahab və nəcdi ulema təkfirçidir, bu yeni bir söz deyil. Yəni bu fikri Əbu Zərqadan öncə də dəfələrlə qeyd etmişlər, dəfələrlə demişlər və hətta Əbu Zərqadan sonra da ta qiyamətə qədər düşünürəm ki, bu deyiləcəkdir. Çünki bu ittihamlar zaman zaman gündəmə gətirilir, zaman zaman paylaşılır sosial şəbəkələrdə və s. və bununla belə deyək, həm şeyxin deməli, hörməti, izzəti və məqamı, elmi mərtəbəsi belə deyək, aşağılanmağa çalışılır. Həmçinin bu mövzu ilə sələfilər belə deyək, ittiham edilməyə çalışılır. Bu səbəbdən, yəni Əbu Zərqa bu ittihamları, bu iddiaları ortaya atan nə birincidir, nə də sonuncu olacaqdır. Və bu ittihamlar hələ Şeyxülislam Şeyx Muhammed bin Əbdülvahab rahimahullah həyatda olduğu zaman səsləndirilmişdir. Hətta o həyatda olduğu zaman bu cür iddiamlar irəli atılmışdır ki, bəs sənə tabi olanlardan başqalarını təkfir edirsən və s. və s. və s. Hətta məsələn cahilliyin özrü olmaması məsələsi ilə ittiham edilmişdir Şeyx həmsinin. Bu səbəbdən də ümumiyyətlə şərti olaraq zaman etibarı ilə bu ittihamların səsləndirilməsini Muhammed ibn Abdülvahab və Nəcdi alimlərinin ümumiyyətlə şərti olaraq 3 qismə, 3 zamana bölmək mümkündür ki, bu ittihamlar səsləndirilmişdir. Birincisi, şeyxin yaşadığı dönəmdə edilən ittihamlar. Yəni, şeyx, Şeyxülislam Muhammed ibn Abdülvahab yaşadığı zamanda o bu ittihamlarla belə deyək, ittihamlandırılmışdır. Ki, şeyxin vəfatı hicri 1206-cı ildir, miladi 1792-ci ilə qədər. Yəni, birinci zamanlardan, bu üç qismə böldüyümüz zamanlardan birincisi odur ki, bu cür ittihamlarla şeyx yaşadığı dönəmdə ittiham edilmişdir. Ki, bu dönəmdə 1206 hicri 1792-ci ildə illəri əhatə edir. İkinci dönəm şeyxin vəfatından təxminən 100 il sonraya qədər, bu da hicri 1293-cü il, miladi 1876-cı ili əhatə edir. Ki, bu da
deməli şeyxin nəticəsi Şeyx Əbdüllətif bin Əbdürrahman bin Həsən Ali Şeyxin təlif etdiyi, bax ona edilən, yəni Şeyxülislam Muhammed ibn Əbdülvahaba edilən ittihamlara cavab olaraq yazılmış Misbahu Zülləm Firraddi alə mən kəzibə şeyxil imam və nəsibəhu alə təkfiri əhlil iman vəl İslam adlı kitabının yazılması və müəllifinin vəfatını əhatə edir. Yəni, həmin o Şeyx Əbdüllətifin, Şeyxin nəticəsi olan Şeyx Əbdüllətifin vəfatını vəfatı ilə belə deyək, ikinci dönəm belə deyək, bitmişdir. Şərti olaraq, yenə də deyirəm ki, bunu mən özüm bölmüşəm şərti olaraq. Və üçüncüsü, üçüncü dönəm ki, həmin dönəmdən, yəni miladi 1876 və ya hicri 1293-cü ildən ta günümüzə qədər edilən ittihamlar. Bax, Şeyx Muhammed ibn Əbdülvahab rahimehullah və nəcd alimlərinin təkfirdə və cahilliyin özür olmamasında ittiham edilməsi zaman etibarı ilə üç qismə bölünür. Birinci qism, Şeyx həyatda olduğu zaman edilən ittihamlar. İkinci qism, təxminən Şeyxin vəfatından 100 il sonraya qədər edilən ittihamlar və həmin vaxtdan günümüzəcən edilən ixtilaflar. Bax, bu bilinməsi gərəkən birinci məsələ budur. İkinci məsələ, mühim olan amillərdən biri də bilinməsi gərəkən bu ittihamları edənlərin kimliyinin bilinməsidir. Yəni, bu ittihamlar ki, Şeyxülislam Muhammed ibn Əbdülvahab və nəcd alimləri təkfir məsələsində və ya cahilliyin özür olmaması məsələsində ittiham edilib, bu ittihamları edənlər kimlərdir? Və bunları da ümumiləşdirməklə üç qismə bölmək olar. Birincisi, sufilər, əşarilər və s. bidət məzhəbləri ki, şeyxi və nəcd alimlərini təkfir və cahilliyin özür olmaması məsələsində ittiham etmişlər. İkincisi, şiyələr, rafizlər bu cür ittihamları səsləndirmişlər və üçüncüsü, yahudilər, xaçpərəslər və başqa növdən olan kafirlər bu ittihamları, bu iddiaları ortaya atmışlar. Bax, bunların bilinməsi önəmlidir ki, bu ittihamlar, hansı ki, Muhammed ibn Abdülvahab'ın, Şeyxülislam Muhammed ibn Abdülvahab'ın rahimehullah təkfirçi olmasını, fikrini, iddialarını kimlər səsləndirib? Üç qismdir. Sufilər, əşarilər və başqa bidət məzhəbləri, şiələr, rafizilər ikincisi və üçüncüsü yahudilər, xəsbərəslər və başqa kafir firqələrdən və ya kafir dinlərdən olanlar. Bax, bunların bilinməsi çox və çox önəmlidir. Bundan sonra bilinməsi mühüm olan məsələlərdən üçüncüsü, Şeyx Muhammed İbn Abdülvahab'ın və nəcd alimlərinin təkfir məsələsindəki əqidəsinin bilinməsidir və ya mənhəcinin bilinməsidir. Yəni, bilinməlidir ki, görüm, təkfir məsələsində Şeyx Muhammed bin Abdülvahab'ın və başqa nəcd alimlərinin əqidəsi nədir? Bu birinci sual. İkinci sual, cahilliyin özürlü olması məsələsində Şeyx Muhammed bin Abdülvahab və başqa nəcd alimlərinin əqidəsi nədir? Və bu iki sualı
cavablandırarkən biz cavab verməyə çalışacağıq. Belə deyək, mən. Çünki bu iki sualın iki cür cavabı var, belə deyək. Ya hə, ya yox. Yəni əqidəsi nədir? Ya yəni ya sələfidir, ya sələfi deyil. Həmçinin həm təkfir məsələsində, həmçinin cahilliyin özürlü olub olmaması məsələsində. İndi birinci sual, birinci sualın birinci məsələsi ki, Şeyx Muhammed ibn Abdülvahab təkfir məsələsində əqidəsi mənhəci nədir? Təbii ki, təkfir məsələsində həm Muhammed ibn Abdülvahab, həmçinin Nəcd alimləri sələfin mövqeyindədirlər. Sələfin mövqeyindədirlər 100%. Yəni birinci məsələ, birinci sualda budur ki, Muhammed ibn Abdülvahabın təkfir məsələsində mənhəci əqidəsi sələfin əqidəsidir. Yəni müsbət cavab verilir və bunu isbat edən dəlillər vardır. Bunu isbat edən dəlillər vardır ki, gələn dərsdən başlayaraq mən bu dəlilləri səsləndirməyə başlayacağam. İkincisi, biz bu suala mənfi cavab versək, yəni biriləri çıxıb, biz təbii ki, buna mənfi cavab vermirik, lakin biriləri çıxıb bu suala mənfi cavab versə ki, bəli, Şeyx Muhammed ibn Abdülvahabın təkfir məsələsində mənhəci sələfin mənhəci deyildir. Belə bir iddiada bulunsa, təbii ki, bu iddia batildir. Və bu iddianın batil olmasını ispatlandıran çoxlu sayda dəlillər vardır. Ki, bu dəlillərdən bəzilərini mən bu dərsdə də səsləndirmək istəyirəm. Misal olaraq, bu dəlillərdən misal üçün Şeyxin İraq alimlərindən Əs-Süveydi Əl-Bağdadiyə yazdığı risaləsində anlattığı, yəni onun gətirdiyi, ondan sorduğu bəzi məsələlərə aydınlıq gətirməsi barədə verdiyi cavabda bu məsələlərə aydınlıq gətirilir və Şeyx yazdığı risalədə qeyd etmişdir ki, demişdir ki, və min həmə zəkərtum Ənni ukaffiru cəmiyyən nəs illə mən ittəbəni və əzəmu ənnə ənkihətəhum qeyri səhihə və ya ucbən keyfə yədxulu həzə fi aqli aqil həl yəqulu həzə muslim əv kafir əv arif əv məcnun. Şeyx Əs-Süveydə Əl-Bağdadiyə yazdığı risalədə deyir ki, bu məsələlərdən biri sizin zikr etdiyiniz, qeyd etdiyiniz, güya mənim, mənə tabi olanlardan başqa bütün insanları təkfir etməyin məsələsidir. Ki, güya mən bu rəydəyəm ki, insanların hamısının güya nikahları səhih deyildir, güya onların nikahları batildir. Ki, güya mən bu rəydəyəm, yəni Muhammed ibn Abdülvahab. Və bu çox təəccüblüdür ki, necə olur ki, bu ağıl sahibi olan aqil bir insanın ağlına daxil olsun, gəlsin yəni. Heç bunu, bu cür bir məsələni hər hansı bir müsəlman və ya kafir və ya bilən və ya dəli olan birisi deyərmi? Baxın, görün, nə cür cavab verir. Yəni, belə bir sözü nə müsəlman deyər, nə kafir deyər. Baxın, gör nə cür şeyx yəni əsaslandırır, istinad edir. Nə müsəlman deyər, belə bir iddianı nə müsəlman deyər, nə kafir deyər, nə bilən deyər, nə məcnun deyər. Nə bilən deyər, arif deyər, nə də məcnun deyər, yəni nə bilən deyər, nə də yəni nə ağlı başında olan və elmi olan birisi deyər, nə də məcnun olan, dəli olan birisi belə bir sözü deyər. Və sonra həmin risalənin başqa yerində yenə də təkfir məsələsində olan mövqeyini bəyan edərkən şeyx buyurur ki, və əmmət təkfir
فأنا أكفر من عرف الدين الرسول ثم بعد ما عرفه سبه ونهى الناس عنه وعاد من فعله فهذا هو الذي أكفره وأكثر الأمة ولله الحمد ليس كذلك. Şeyh deyir ki, amma təkfir məsələsinə gəlincə, mən o kəsi təkfir edirəm ki, o kəs Peyğəmbərin dininin bilicisidir, Peyğəmbərin dinini biləndir və bundan sonra, yəni Peyğəmbərin dinini bildikdən sonra, Muhammed sallallahu aleyhi ve sellemin dinini bildikdən sonra onu söyərsə, yəni dini söyərsə və insanları o dindən uzaqlaşdırarsa, nəhy edərsə, qadağan edərsə və ya o dinə əməl etməyi rədd edərsə, onlara qarşı düşmənçilik edərsə və bu o kəsdir ki, hansı ki mən onu təkfir edirəm. Yəni bu sifətlərdə olan kəsi mən təkfir edirəm və mənimlə bərabər Allaha həmd olsun ki, ümmətin əksəriyyəti onları təkfir edir. Məgər belə deyilmi? Məgər belə deyilmi? Bax, belə Şeyxülislam Muhammed İbn Abdülvahab Rahimahullah ona qarşı səsləndirilən bu ittihamları İraq alimlərindən As-Süveyd Əl-Bağdadiyə yazdığı kiçik qıssa balaca bir risalədə bəyan edir və cavablandırır ki, bunu biz hələlik bu dərsdə misal olaraq gətiririk. İkincisi, suallardan təkfir məsələsində Nəcd alimlərinin mövqeyinin sələfin mövqeyinə uyğun olub olmaması məsələsidir. Burada da biz yenə dediyimiz kimi iki dənə ehtimal edilən cavab var. Ya həri, ya xeyr, ya bəli, ya da yox. Deməli, təbii ki, bu iddia da batildir. Nəcd alimlərinin təkfir məsələsində olan mənhəci, əqidəsi 100% sələfin mövqeyinə uyğundur. Sələfin eytiqadındadır, mənhəcindədir. Lakin, Nəcd alimlərinin mövqeyini bir çox bidət əhli və s. onlar düzgün başa düşmürlər. Xüsusən təkvirçilər bu məsələdə böyük xəta edirlər ki, onların və Əbu Zərkanın da dediyi kimi təkvir məsələsində olan bütün firqələrin, belə deyək, istinad etdikləri nöqtə Nəcd alimləridir. Lakin onlar Nəcd alimlərinin mövqeyini düzgün başa düşməmişlər. Nəcd alimləri təkfir məsələsində təkfiri müəyyən şəxslərə və ya cəmaatlara tətbiq etməklə sələfin obra alimlərindən mövqeyindən fərqlənməmişlər. Sadəcə sələf alimlərinin bir çoxunun mövqeyi ilə Nəcd alimlərinin mövqeyi arasında fərq nədən ibarətdir? Sələf alimlərinin bir çoxu həyatlarında baxmayaraq ki, təkfir məsələsində müəyyən əməl sahibini təkfir etmişlər və ya təkfir etməmişlər, onu müəyyən şəxsə və ya cəmaata tətbiq etməmişlər. Lakin Nəcd cəmaatı artıq həmin cəmaatdan, onların yaşadığı dönəmdə yaşayan cəmaatdan hüccət qaldırıldığı üçün, şərtlər dolduğu üçün, maneələr qaldırıldığı üçün, hüccət qaldırıldığı üçün o məsələdə insanları təkfir etmişlərin. Fərq bundan ibarətdir ki, bunu bir çoxları, yəni təkfir barədə Nəcd alimlərinin verdiyi fətvalar və ya verdiyi hökmlər insanlara onların o cür hökm verməsinə dalalet edir ki, artıq onlarda özür qalmamışdı. Və o insanları təkfir etmişlər, artıq bəyan olunmuşdu Muhammed sallallahu aleyhi ve sellemin dini.
Artık onlarda hiçbir özür kalmadığı için artık onlar, yani Necd alimleri, həmin o cemaatları veya insanları tekfir edirdiler. Açık aydın onları tekfir edirdiler. Hansı ki Necd alimlerinden başka, yani selefin mövqeyinde olan, onlardan evvel yaşayan bir çox alimler bunu etmemişler. Hükmü beyan etmişler. Hitab edilmiş veya beyan edilmiş hükmü beyan etmişler, demişler müəyyən əməl sahibi barədə, lakin onu müəyyən şəxslərə veya müəyyən cemaatlara tətbiq etməmişlər. Ona görə də yenə də deyirəm ki, Necd alimlərinin təkvir məsələsində olan mövqeyi %100 sələf alimlərinin, onlardan əvvəl, yəni Necd alimlərindən, yəni Muhammed ibn Abdülvahab'dan da öncə yaşayan Necd alimlərindən başqasının mövqeyi ilə üst-üstə düşür. Və səsləndirdiyimiz ikinci məsələ ki, cahilliyin özür olması məsələsində birinci sual ki, Muhammed İbni Abdülvahab cahilliyin özür olması məsələsindəki mənhəci sələf alimlərinin mənhəci üzrədirmi ya yox? Yəni dediyimiz kimi bunun da bir müsbət və bir mənfi cavabını verəcəyik. Və biz bu məsələdə obru məsələlər kimi, yəni obru, biz bu sualda, yəni obru suallar kimi bu məsələyə müsbət cavabın mövqeyindəyik. Yəni mən bu mövqeydəyəm ki, bəli, Muhammed ibn Abdülvahabın da mövqeyi sələf cahilliyin özür olması məsələsində sələfin mövqeyindədir. Və mənim dediyim bu müsbət cavabdır. Lakin birileri çıxıb iddia etsə ki, və bu cür iddia edənlər vardır və Əbu Zərqa da onlardan biridir, iddia eləsə ki, bəs Muhammed ibn Abdülvahab cahilliyi özür görmür məsələsində, bu təbii ki, biz buna mənfi cavab verəcəyik və bu cavabın batil olduğunu mən inşallah gələcək dərslərdə ispat etməyə dəlillərlə, yəni alimlərin kitablarından gətirdiyim iqtibaslarla, dəlillərlə batil olduğunu bəyan etməyə çalışacağım Allahın izni ilə. Və ikinci sual ki, bu Necd alimlərinin cahilliyin özürlü olması, olması məsələsində onların mənhəci mövqeyi sələfin mənhəcidirmi və ya mənhəcinə uyğundurmi? Bu sualın da, yəni olan iki cavabı vardır, müsbət və mənfi. Həri, bəli və ya yox, xeyr. Və biz yenə də müsbət cavabdayıq ki, bəli, Necd alimlərinin mövqeyi, mənhəci, cahilliyin özür olması məsələsində sələfin mənhəcinə uyğundur. Sələfin mənhəcinə uyğundur. Lakin birileri çıxıb belə bir iddia ortaya atsa ki, xeyr, uyğun deyildir, bu iddia batildir və bunun batil olmasını mən inşallah dediyim kimi gələcək dərslərdə yenə də gətirdiyim alimlərin sözlərindən, rəylərindən iqtibaslar gətirməklə cavab verməyə çalışacağım. Və bu dərsin sonunda, mən sadəcə Şeyxülislam Muhammed ibn Abdülvahabın təkfir məsələsi barədə yazılmış müəyyən kitablar barədə məlumat verməklə kifayətlənəcəyəm. Bu dərsi tamamlayacağım, daha doğrusu. Bu barədə bəzi kitablar mövcuddur. Yəni ki, yayğındır, internetdə də vardır. Birincisi, bu mövzuda yazılan kitabların ki, Şeyx Muhammed ibn Abdülvahabın təkfir məsələsində mövqeyi barədə yazılan xas cüz kitablar vardır ki, bunlardan birincisi Hicrətin 1293-cü ilində vəfat edən Şeyxin nəticəsi, yuxarıda da adını qeyd etdiyim Şeyx Əbdüllətif bin Əbdürrahman bin Həsən Ali Şeyxin Misbəxu Zülləm
في الرد على من كذب الشيخ الإمام ونسبه إلى تكفير أهل الإيمان والإسلام adlı kitabıdır. Ki birinci əsas bu barədə yazılan mənbələrdən biridir. İkincisi Əhməd bin Cüza Ər-Rudeymanın Minhacül İmam Muhammed bin Abdülvahab fi Məsələti Təkfir adlı kitabıdır. Üçüncü Əbil Ulə Raşid bin Əbil Ulə Ər-Raşidin adlı bir alimin Davabitu Təkfiril Müəyyən ində Şeyhül İslam İbni Teymiyyə və İbni Abdülvahab və Ulemə Uddəvətil İsləhiyyə adlı kitabıdır və həmçinin bir də məqalə vardır bu barədə Abdullah bin Əl-Farisinin Şeyhül İslam Muhammed bin Abdülvahab Rahimahullah və Təkfir adlı məqalədir ki, bu babda yazılan xas kitab və məqalələrdən ibarətdir və həmçinin başqa kitablarda da, kitabların tərkibində, daxilində bu babda müəyyən məqalələr, müəyyən bəhslər, məsələlər vardır ki, bu barədə bəyan olunmuşdur. Və bu dərsimizi mən bu yerdə tamamlamaq istəyirəm və qısaca xülasə bunu bəyan etmək istəyirəm ki, Əbu Zərqanın həmin iki dərsində gətirdiyi iddialar batildir və Muhammed İbn Abdülvahaba atılan bir böhtandır ki, hətta həmin dərsində o ant da içir və güya Muhammed İbn Abdülvahabın təkvirçi olduğunu deyir. Bu batildir, bu iddia əsla və əsla bir sələfinin dilindən, sələfinin ağzından çıxan bir məsələdir. Hətta bir kəs sələfi olduğunu iddia etsə belə, o belə bir sözü deməsi əsla və əsla qəbul edilən deyildir və məqbul deyildir və batildir və Əbu Zərqanın nələr dediyini inşallah mən gələn dərsdə verməyə, səsləndirməyə öz dilindən belə deyək, çalışacağım və onun gətirdiyi bu iddiaları iptal etməyə çalışacağım Allahın izni ilə və sonda Uca Rabbimiz Allah'a həmd sana edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.